Salam, Riyaziyyat və İnformatika müəllimi Hüseynzadə Günay. Bugünkü mövzumuz fəza fiqurlarıdır. Uşaqlar, siz aşağı siniflərdən həndəsə fiqurlarla tanışsınız. Gəlin görək, tanıdığınız həndəsə fiqurların oxşar və fərqli əlamətləri varmı? Gəlin şəkillərə diqqətlə fikir verək. Kvadrat, dairə, üçbucaq, düzbucaqlı. Gəlin baxaq, bu fiqurların hansı oxşar əlaməti var? Şəkildə gördüyünüz fiqurların oxşar əlaməti onların bütün nöqtələrinin bir müstəvi üzərində olmasıdır. Bütün nöqtələri bir müstəvi üzərində olan fiqurlara müstəvi fiqurları deyirik. Müstəvi fiqurlarının iki ölçüsü var. Eni və uzunluğu. Uşaqlar, gəlin görək, biz müstəvi fiqurlarını əldə tuta bilərikmi? Xeyr, müstəvi fiqurlarını əldə tutmaq mümkün deyil. Çünki əldə tutduğumuz hər bir fiqurun üç ölçüsü var. Məsələn, kitablar, qutu. Bu saydığımız fiqurlar fəza fiqurlarıdır. Fəza fiqurlarının 3 ölçüsü var. Uzunluğu, eni və hündürlüyü. Gəlin fəza fiqurlarının bir növü olan düzbucaqlı prizma haqqında danışaq. Düzbucaqlı prizma iki paralel üzləri və yan tərəflərdən ibarət olan fəza fiqurudur. Düzbucaqlı prizmanın iki paralel üzü onun üst və alt oturacaqlarıdır. Digər üzləri isə yan üzləridir. Düzbucaqlı prizma nümunəsi üzərində biz fəza fiqurlarının ölçülərini göstərək eni, uzunluğu və hündürlüyü. Fəza fiqurlarına diqqətlə fikir versək, görərik ki, onların üzləri müstəvi fiqurlarıdır. Məsələn, düzbucaqlı prizmanın üzləri düzbucaqlı fiqurlardır. Biz fəza fiqurlarını öyrənərkən yeni anlayışlarla tanış oluruq. Bu anlayışlar tillər, təpələr və üzlər anlayışlarıdır. Gəlin görək, fəza fiqurlarının tilləri, təpələri, üzləri dedikdə biz nə başa düşürük? Sadaladığımız yeni anlayışları fiqurlar üzərində qeyd edək. Siz hal-hazırda düzbucaqlı prizmanın modelini görürsünüz. Bu model üzərində biz düzbucaqlı prizmanın təpələrini, tillərini və üzlərini qeyd edə bilərik. İndi isə belə bir sual yaranır. Prizmanın təpələrinin sayını necə tapmaq olar? Prizmanın təpələrinin sayını tapmaq üçün biz prizmanın oturacaq çoxbucaqlısını təyin etməliyik. Məsələn, əgər oturacaq çoxbucaqlısı 3 bucaqlıdırsa, onda prizmanın 6 təpəsi olacaqdır. Əgər oturacaq çoxbucaqlısı 4 bucaqlıdırsa, onda prizmanın 8 təpəsi olacaqdır. Gəlin görək, biz bunu necə təyin etdik? Prizmanın oturacaq çoxbucaqlısının tərəflərinin sayını 2-yə vurmaqla biz prizmanın təpələrinin sayını təyin edə bilərik. Prizmanı adlandırarkən biz onun oturacaq çoxbucaqlısına fikir verməliyik. Əgər oturacaq çoxbucaqlısı 3 bucaqdırsa, belə prizma 3 bucaqlı prizma adlanır. Əgər oturacaq çoxbucaqlısı 4 bucaqlıdırsa, belə prizma 4 bucaqlı prizma adlandırılır. Eyni qanun uyğunluğa əsasən biz digər prizmaları da adlandıra bilərik. Buradan belə nəticəyə gəlirik ki, prizmanın yan üzlərinin sayı oturacaq çoxbucaqlısının tərəflərinin sayına bərabərdir.
gəlin görək prizmanın təpələrinin, üzlərinin və tillərinin sayı arasında hər hansı bir əlaqə mövcuddurmu? Bunun üçün biz Euler düsturundan istifadə edirik. Euler düsturuna görə prizmanın təpələrinin sayı ilə üzlərinin sayının cəmi tillərinin sayından 2 ədəd çoxdur. Onda biz Euler düsturunu belə ifadə edə bilərik. Təpələrin sayı üstəgəl üzlərin sayı bərabərdir. Tillərin sayı üstəgəl 2. Bu düstura əsasən daxil etdiyimiz bu anlayışlardan hər hansı ikisi məlum olarsa, biz digərini tapa bilərik. Gəlin bir nümunəyə baxaq. Üçbucaqlı prizmanın təpələrinin sayı 6, üzlərinin sayı isə 5-dir. Bu verilənlərə əsasən biz üçbucaqlı prizmanın tillərinin sayını necə təyin edə bilərik? Bunun üçün biz Euler düsturundan istifadə edəcəyik. Euler düsturuna əsasən təpələrin sayı ilə üzlərin sayını cəmləyib, bu cəmdən 2 çıxsaq, biz tillərin sayını tapmış oluruq. Beləliklə, tillərin sayı 9-a bərabərdir. İndi isə fəza fiqurlarına başqa bir nümunə göstərək. Fəza fiqurlarından biri də piramidadır. Piramidaya nümunə olaraq biz dünyanın 7 möcüzəsindən biri olan qədim Misir piramidalarını göstərə bilərik. Piramida oturacağı ixtiyari müstəvi fiquru olan, yan tərəfləri isə ortaq təpəli üçbucaqlardır. Gördüyünüz piramida modeli üzərində piramidanın təpələrini, tillərini, üzlərini qeyd edək. Piramidanı da adlandırarkən biz onun oturacaq çoxbucaqlısına fikir verməliyik. Əgər oturacaq çoxbucaqlısı üçbucaqdırsa, belə piramidanı üçbucaqlı piramida adlandıracağıq. Oturacaq çoxbucaqlısı dördbucaqlıdırsa, belə piramidanı dördbucaqlı piramida adlandırırıq. Digər piramidalarda adlandırarkən uyğun qaydaya əsasən onların oturacaq çoxbucaqlısına fikir veririk və çoxbucaqlının tərəflərinə əsasən piramidanı adlandırırıq. İndi isə gəlin fəza fiqurlarının açılış formaları ilə tanış olaq. Əvvəlcə düzbucaqlı prizma modeli üzərində açılış formasına baxaq. Gördüyünüz formada kağızı kəsməklə biz göstərilən qaydaya əsasən aldığımız hissələri birləşdirsək, düzbucaqlı prizma modeli almış olarıq. İndi isə gəlin piramidanın açılış forması ilə tanış olaq. Gördüyünüz formada piramidanı kəsib uyğun qaydaya əsasən birləşdirsəniz, siz asanlıqla piramida modeli əldə etmiş olarsınız. Beləliklə, bugünkü dərsimizdə öyrəndik ki, ətrafımızda olan hər bir obyektin 3 ölçüsü var. Bununla yanaşı biz fəza fiqurlarının təpələrinin, tillərinin, üzlərinin sayının tapılma qaydaları ilə tanış olduq. Fəza fiqurlarının açılış formalarını tədqiq etdik. Deməli, siz fəza fiqurlarının açılış formalarına əsasən asanlıqla kubun, prizmanın, piramidanın modelini yarada bilərsiniz. Gələcək dərslərinizdə siz fəza fiqurları haqqında daha geniş şəkildə öyrənəcəksiniz. Bugünkü mövzumuz bu qədər. Diqqətiniz üçün təşəkkür edirəm.